Deməli, Tehrandan maraqlı başqa bir açıqlama vardı dostlar. Biz əgər deməli yoldaşlar verə biləcəklərsə ekrana biz xəritə üzərindən danışmağımız daha yaxşı olar, daha aydın göstərə biləcəyik mənzərəni bizi o halda. Deməli, nə baş verdi? İran ötən gecə açıqlama verdi ki, Husilər Bab-el-Məndəb boğazını bağlayacaqlar. Bəli. Əslində, bununla bağlı artıq bütün hesablamaları həyata keçiriblər. Artıq qalıb qərarın verilməsi və o qərarda veriləcək. Hətta Tehran tərəfindən verilən açıqlamaya biz inansaq, bu gün ərzində Bab-el-Məndəb boğazı tamamilə bağlanmış ola bilər. Bilməyənlər üçün biz qeyd edək. Buralarda yerləşir də, səhv eləmirəmsə. Bab-el-Məndəb boğazı və Hörmüz boğazı. Hazırda Hörmüz boğazı ilə bağlı bir məsələni qeyd edək, daha aydın olsun deyə tamaşaçılara vəziyyət. Deməli, Hörmüz boğazını İran ümumiyyətlə gəmilər üçün, xüsusən də Amerika və İsrail ilə müttəfiq olan ölkələrin gəmiləri üçün tamamilə bağlıdır. Bu aydın məsələdir. Davamında nə baş verdi? Müharibənin dayanmasından bir neçə gün sonra, aprelin 13-də bu dəfə ABŞ yeni bir variantın üzərində dayandı. Gəldi, bu hissəni bağladı. Oman körfəzində İran limanlarını, eləcə də İran limanlarına doğru hərəkət edən və oradan çıxmağa çalışan bütün gəmilər üçün yolu bağladı, marşrutu bağladı. Marşrutu bağladığı halda İranın artıq bütün ixrac potensialı demək olar ki, sıfıra indi. Baxın, bu hissədə deməli, İran tərəfi aranı, Hörmüzün deməli, Fars körfəzi ümumilikdə burada. Bir tərəfi şərq qismi sahilləri tamamilə İrana aiddir. Bəli. Tamamilə İrana aiddir. Qarşı tərəfdə isə artıq 5-6 ölkə arasında bölüşdürülür sahil xətləri. Hörmüz boğazı bu 33 kilometrlik hissəni İran özü bağlamışdı. ABŞ və İsrailə müttəfiq olan ölkələrin gəmilərinin hərəkəti üçün. Qarşı tərəfdə Oman idi, amma Omana bu söz haqqını vermir bir növ İran. Və bu dəfə nə baş verdi? ABŞ gəldi, bu dəfə oturdu burada, belə deyək. Bu hissəni bağladı tamamilə, hətta yanlış göstərdi, bu hissədən bağladı, Oman körfəzini tam əhatə etdi, belə deyək. Yəni, Ərəbistan dənizinə belə deyək, giriş-çıxış nəzarət altında. Və bu dəfə İran gəmləri buradan çıxış edə bilmədi, çıxa bilmədilər. Və ötən buraxılışlarımızda dediyimiz kimi, İranın ixrac etməli olduğu, daha doğrusu neft ehtiyatları qaldı əlində. Tankerlərdə qaldı, ambarlarda qaldı və bu vəziyyət İran iqtisadiyyatı birbaşa neftdən qazdan asılıdır. Yəni, başqa ixrac imkanı bu dəqiqə yoxdur. Sanksiyalardan nəzərə alsaq, əslində neftinə qazana da sanksiyalar var, amma tam sanksiya tətbiq edə bilmirlər, məhdudiyyət qoya bilmirlər. O səbəbdən ki, daha doğrusu qadağa qoya bilmirlər, o səbəbdən ki, dünya özü asılıdır İranın neftindən qazından. Yəni, yeganə ixrac potensialı məhsullar üzərində götürsək, neft qazdır. Və onun da çıxışına imkan vermədikləri halda nə baş verir? İran artıq daha böyük bir çöküş yaşayır. Hörmüz boğazı ilə bağlı vəziyyət budur və hətta belə bir açıqlamalar da gəlir ABŞ cəmiyyətindən ki, bağlı qapılar arxasında Trampa müharibə başlamazdan əvvəl bu sayaq tövsiyələr, məsləhətlər verilib ki, gəlin biz hərbi addımlardansa iqtisadi təzyiq üsulunu seçək və bu 40 günlük müharibədən sonra, baxın, bir raketin atılması nə qədər baha başa gəlir bir ölkəyə. Bu qədər xərclərin itirilməsindən sonra 20 milyard dollar dəyərləndirilir. Amerikanın bu müharibədə itirdiyi, 40 gün ərzində itirdiyi. Və bu xərcləri çəkməkdənsə, bu itkiləri yaşamaqdansa, gəlin əvvəldən biz bağlayaq İranın gəmiləri üçün bu yolu. Amma Trump bir növ qulaq asmadı. Bu qədər itkidən sonra gəldi həmin vaxtı dayandı. Bəli, o daha tez zamanda. Çünki düşünülürdü ki, fevralın 28-də deməli müharibə başlayacaq və sonra nə baş verəcək? 2 gün ərzində biz İranı məhv edəcəyik, çöktürəcəyik. Amma İran çökmədi. Nəticələr gözlürdü, başqa şeylər oldu. 40 gün davam elədi. 40 günün sonunda bu qədər itkidən sonra gəlib ilkin versiya, təklif olunan versiyanın üzərində dayandı. Gəldik, deməli, Bab-el-Məndəb boğazına. Bab-el-Məndəb boğazının deməli burada nə baş verir, nə dərəcədə əhəmiyyəti var. Təsəvvür eləyin ki, Bab-el-Məndəb boğazı bir tərəfində Yəməndir və Yəməndə kimlər var? Dediyimiz kimi İranın proksi qüvvələri, Husilər var və bayaq qeyd elədik. Livanda Hizbullah da İranın proksi qüvvələri hesab olunur. Amma orada hökumətlə Hizbullahçılar arasında bir uçurum var. Və hətta bu səbəbdən bugün Vaşinqtonda İsrail və Livan danışıqları davam edir və hətta Livan hökuməti Hizbullahın əlini, ayağını bir yerə yığmaqla bağlı öhdəliyi götürmək üzrədir. Amma Yəməndə vəziyyət bir qədər fərqlidir. Husilər hökumətlə daha yaxındır və Yəmənin Sənanın dəfələrlə bombalanması səbəbindən artıq rəsmi Səna belə deyək, Husilərlə bircə hərəkət eləyir deyə bilərik. Qarşı tərəfdə Cibutidir. Cibutini nəyə görə xüsusi adını qeyd edirəm, gələcək buna da. Bab-el-Məndəb boğazının əvvəlcə statistik göstəricilərinə bir qədər nəzər salaq. Deməli, gün ərzində
təxminən 60-70 gəminin keçməsindən indiki vəziyyətdə, niyə indiki vəziyyət buna da gələcəm, 60-70 gəminin keçməsindən il ərzində təxminən 20 min gəmi keçir və dünya ticarət daşımalarının, dəniz daşımalarının 10-12% buradan keçir. Hörmüz boğazından daha az daşımalar var burada. Hörmüz boğazının əhəmiyyətini artıran səbəblər nədir dostlar? Neft-qaz axını. Körfəz ölkələri özü dünyanın neft-qaz ehtiyatlarının böyük bir qisminə sahibdir. Səudiyyə Ərəbistanıdır, Qətərdir, Bəhreyndir, İraqdır, İrandır, Birləşmiş Ərəb Əmirlikləri və s. ölkələr. Bunların özünün o qədər böyük neft-qaz ehtiyatları var ki, dünya daşımalarının 20% buradan keçir. Məhz bu səbəbdən. Amma biz Bab-əl-Məndəbdə təkcə neft-qaz daşımalarından danışmırıq. Burada ümumi ticarətin 10-12% keçir, amma siz təsəvvür edin ki, Çinin ən şərq nöqtəsi olan Şanxaydan gəlib Rotterdama, Niderlanda gedən bir gəmi hardan keçirdi? Gəlib Bab-əl-Məndəb boğazından keçirdi. Amma indiki vəziyyətdə nə baş verir? Bab-əl-Məndəb boğazı bağlanarsa nə baş verəcək? Əslində bağlanmağı deyirik, amma müəyyən məhdudiyyətlər tam bağlama olmasa da 2023-cü ilin dekabrından etibarən qismən bağlama var onsuz da. 2023-cü dekabr, fikir verin, 7 oktyabrda Qəzzada müharibə başladı və ondan 2 ay sonra Husilər Fələstinə, Qəzzaya dəstək məqsədi ilə Bab-əl-Məndəbə bağladılar qismən. Amma demişdilər, İsrailə gəmilərinə və İsrailə mal aparıb gətirən gəmilər üçün bağlayırıq, həmin ölkələr üçün bağlayırıq. Amma nə baş verdi? Digər ölkələr də baxdılar ki, bu riski nəzərə aldılar, təhlükəsizlik məqsədi ilə biz Teymurdan xahiş edək bir nömrəli bizim xəritəmizi göstərsin və gəldilər buradan keçməyə əvəzində gəlib normalda baxın Çindən gəlməli idi, yaxud da Avstraliya və s. şərq ölkələrdən, limanlardan gəlməli idi. Deməli, Hind okeanını Aralıq dənizinə birləşdirən gəlir deməli Bab-əl-Məndəbdən Qırmızı dəniz, Misir ərazisindən Süveyş kanalından keçir, Aralıq dənizi və Avropa limanlarından keçirdi. Bu dəfə nə baş verdi? Həmin təhlükəni nəzərə alan gəmilər, eləcə də İsrail gəmiləri gəlmədi buradan. Gəlir deməli, Afrikanın başına fırlanır. Cənubi Afrika, Cape Town, burada Ümid burnu var. Baxın, adı da bir qədər simvolikdir, əslində Ümid burnu. Bütün digər yollar bağlanandan sonra Ümid burnu qalır. Ümid qalır Ümid burnuna. Bəli, və gəlir Ümid burnundan fırlanıb, keçib gedir Avropa limanlarına. Yolu biraz uzanır əməlli. Biraz yox. 6000 kilometr yolu uzanır. Və təxminən 15 gün müddət. Amma burada baxın, söhbət təkcə xərclərin artmasından getmir. Burada gəmiçilərin dediyi bir şey var. Bəzi mallar, bəzi yüklər dənizdə, ambarda o qədər müddət daşına bilməz. Bu artıq müəyyən bir vaxtı var. Həmin vaxt ərzində artıq çatdırılmalıdır. Bəli. Burada çatdırılma xərcləri artır. Çatdırılma xərcləri artanda nə baş verir? Ümumiyyətlə qiymətlər artır. Qiymətlər artdığı halda Avropa nə etdi? Avropa dedi, gəlin belə bir şey eləyək. Əslində, baxın, Yəmən 3 dəfə bombalandı. Kimlər bombaladı? Avropa, Amerika, Kanada, Avstraliya. Nə işi vardı Avstraliyanın, yaxud da Kanadanın yaxın şərqdə, Bab-əl-Məndəbdə? Limanlar, boğazlar daha doğrusu, liman ölkələrinin bir növ nəfəs aldığı bir yerdir, boğazdır. Və boğazların bağlı qalması liman ölkələrinin iqtisadiyyatını çöktürür. Və bu səbəbdən də baxdı ki, həmin liman ölkələri belə bir strateji nöqtə bağlanıb, Yəmən, Husilər bağlayıb və bu halda dedilər ki, gəlin bir tədbir görək. 3 dəfə bombaladılar, nəticə əldə eləmədilər. Fransası, İtaliyası başda olmağına dedilər, gəlin bir deməli Cibuti ərazisində hərbi baza quraq. Deməli, həmin görüntünü də biz təqdim eləyə bilsək, əla. Deməli, biz Cibuti ərazisində boğazın digər sahili, belə deyək, Yəmənin digər sahili əks tərəfində bir baza qurdular, 22 ölkənin iştirakı ilə hərbi baza. Və bu da Husilərin öhdəsindən gəlməyə imkan vermədi. Yenə də Husilər botlar deyək, kiçik qayıqlarla iri tutumlu gəmilərə hücumları davam etdirdilər və bu halda artıq nə baş verdi? Əllərinə hər yerdən üzən həmin liman ölkələri, deməli, koalisiya qüvvələri artıq gəmilərini dediyimiz kimi Ümid burnuna doğru yönləndirməyə başladılar. Və bu nəticə onu, bu vəziyyət ona gətirib çıxarır ki, hazırda Husilərlə bağlı, Husilərə qarşı hansı addım atıla bilər son mesajlardan sonra ki, deyirik, qismən bağlıdır, tam olaraq bağlana bilər. Biz gəmilərin naviqasiya sistemini də xahiş edəcəm, onu da göstərək, hazırki vəziyyətdə nədir? Baxın, burada deməli,
yenə də hərəkətliliyi var. Bu canlı naviqasiya sistemidir. Hazırda vəziyyət budur. Gəmilərin yenə də həmin hissədən hərəkətliliyi var. Biz deməli Hörmüz boğazındakı vəziyyəti görürük ki, burada dayanmalar daha çoxdur. Bu dairəvi halqalar şəklində olan hissələr. Bu dayanmada artıq lövbər salıb dənizdə, suda dayananlardır. Amma burada biz hərəkətliliyin daha çox olduğunu görürük. Bu bağlanarsa biz deməli daha iri həcmdə göstərməyə çalışaq, iri miqyasda. Biz deməli digər bax görürsünüz, yaşıl, qırmızı nə qədər burada, bax, həmin ümid burnundan Afrikanın başına dolanmaqla bu xəritə üzərində bir qədər bəlkə də çatmır insana bunun mahiyyəti nə deməkdir, amma həqiqətən çox böyük məsafə, çox böyük itkilər deməkdir. Bax, bir şey var, sən izah çox üzr istəyirəm. Yəni, bax, iki ölkə arasındakı müharibə, bir boğaz bağlama, digər boğazda müəyyən problemlər bəzən çox xırda görünə bilir, amma bütün dünyanın iqtisadiyyatına necə təsir eləyir, xərclərə necə təsir eləyir, insanların həyatına, ölkələrin belə deyək, müəyyən mənada iqtisadi taleyinə necə təsir eləyir? Yəni ki, bu əyani göstəricisidir. Bütün bu xırda bir boğazın bir bağlanması, bir tərəfdə Husilərin tutaq ki, yerləşməsi, hücum eləməsi, xəritə üzərində çox kiçik məsafələr görünür, amma bu boyda dünyanı belə deyək, çox ciddi bir problem yarada bilirlər. Baxın, Bab-el-Məndəb boğazı hansı vaxtdan etibarən populyarlaşmağa başladı? Süveyş kanalının tikilməsindən sonra. Deməli, Süveyş kanalı 1859-cu ildə yanılmıramsa tikintisinə başlanıldı. 10 il davam elədi. 1869-da artıq istifadəyə verildi və ondan sonra dünya belə bir deməli marşrut tapdı özü üçün. Aralıq dənizini, baxın, Avropa limanlarını birbaşa Hind okeanı ölkələri ilə, Şərqlə, Çindən və s. birləşdirmə qabiliyyətinə malikdir. Misir arasındakı Süveyş kanalı Qırmızı dənizin və Bab-el-Məndəbin bu qədər əhəmiyyətini artırmış oldu. İndiki vəziyyətdə son mesajdan sonra, Husilərin son mesajından sonra nə baş verə bilər? Artıq ABŞ-nin Yəmənə quru əməliyyatları tətbiq etməsi gündəmə gəlir. İrana qarşı edə bilmədi bunu, yaxud da edə bilmir, hələ ki edə bilmir. Burada coğrafi amil böyük rol oynayır. İran coğrafiyası. Amma deməli nə baş verir? Yəməndə belə bir coğrafi məhdudiyyət, qadağalar, çətinlik yoxdur Amerika üçün. Həmin quru əməliyyatlarını Yəmənə qarşı tətbiq edə bilər. Rahatlıqla. Edəcəkmi? Bu bilinmir, amma etmə ehtimalı da böyükdür. Çünki dediyimiz kimi qısa müddətdə 3 dəfə bombalandı Səna. Mülki insanlar qətlə yetirildi, Husilərə vurruq adı ilə başqa əməliyyatlar və s. Xeyli insan itkisi oldu. Hörmüz boğazı və Bab-el-Məndəb boğazı yaxın şərqin elə adından göründüyü kimi həqiqi mənada boğaz rolunu oynayır. Dünya iqtisadiyyatının boğazıdır bunlar. Bundan sonra nə baş verəcək artıq o da irəlidəki vaxtda bilinəcək, belə deyək.